SMS yollamak istəyirsə 82 110'a. 2 yazırsız yolluyorsunuz. Yox, əgər 20 səs yollamaq istəyirsinizsə 20 yazıb 82 120'ye səs yolluyorsunuz. Deməli 3 növrəli iştirakçını dəvət edəcəm. Orxan Qazaxlı, buyursun. Orxan üçün zəhmət olmasa mikrofon versinlər. Orxan həm də ifa edəcək. Həm sazda ifa edəcək, həm də öz səsi ilə də ifa edəcək bizim üçün. Orxan ifa edənə qədər mən biraz istirahat eləyəcəm. Orxan, ifana başlayıb keçim biraz. Hamımızın yerində otursam, birazdan gələk ikinci sıt gərgəyə də keçim. Birazca, bəlkə mikrofon birazca, bura, biraz da bu tərəf eləyək. Biraz da, ha? Ha? Rahatdır sənə bura, biraz da. Biraz da bura elə, bura elə. Ay, sağ ol. Mən bir istirahat edəm. Soruşdum, vaqifi andım, şair tək xəyala daldı bu yerlər.